Sərbəst güləş üzrə qadınlardan və gənc qızlardan ibarət yığma komandamızın üzvləri dünya çempionatına hazırlığını Astara Olimpiya İdman kompleksində Türkiyə qadın güləşi yığması ilə birgə keçirir. Yığma komandamızın heyətinə Şəfəq Muradzadə, Kəmalə Əliyeva, Patimat Bagomedova, Anjela Dorogan, Almaz İsmailova, Yarina Dubovska, Alyona Kalesnik, Yulia Ratkeviç, Anna Belyayeva, Irina Netreba, Ragnetta Qurbanzadə, Elmira Həsənova, Gözəl Zutova və Səbirə Əliyeva cəlb olunublar. Hazırlıq prosesinə yığma komandanın baş məşqçisi Yaqub Məmmədov, böyük məşqçilər Konstantin Konarev, Arif Fərmanov və məşqçilər Aslan Ağayev ilə Həsrət Məmmədiyarov rəhbərlik edir. Gənclərdən ibarət milli komandanın baş məşqçisi Arif Fərmanov deyir ki, komanda gün ərzində 3 dəfə olmaqla ciddi hazırlıq prosesi keçir. 6 çəki dərəcəsində qızlarımız özlərini sınayacaq. Səhər məşqi ilə bir yerdə 3 dəfə olur. 3-cü, 6-cı günlər biz dəniz qırağında qaçırıq, el olur dağda gedib qaçırıq, məşqlərimiz çöldə keçirik, döşək məşqi olmur. Ayın 8-nə kimi buradayıq, 8-indən sonra təlim məşq toplanmış bitir. Türkiyə yığma komandasının heyətində isə məşqçilər Şəmsəddin Yıldız, Zeynəb Yıldırım Diri və Habil Karanın başçılıq etdiyi 12 idmançı ölkəmizə səfər edib. Qardaş ölkənin təmsilçiləri də millimizlə birgə Sofiya şəhərində keçiriləcək dünya çempionatında qüvvələrini sınayacaqlar. Amacımız 13-18 Ağustos'da Bulgaristan'ın başkenti Sofya'da yapılacak olan genç kadınlar dünya şampiyonasına hazırlanmak ve ardından 16-22 Eylül September'da yapılacak olan Macaristan'da yapılacak olan büyük kadınlar dünya şampiyonasına hazırlanmak. Azeri kardeşlerimizle burada antrenman yapmak, meşk eylemek çok güzel. Birlikte dünya şampiyonasına hazırlanıyoruz. Gençlerin dünya şampiyonası var, bizim de büyüklerin dünya şampiyonası var. Birlikte güzel bir şekilde dünya şampiyonasına hazırlanıyoruz. Biz bir millet, iki devletiz. Hem Azerbaycan adına hem de Türkiye adına ülkelerimizi çok güzel bir şekilde temsil etmek istiyoruz. Qeyd edək ki, Astarada baş tutan bir cətəlin məşq toplanışı avqustun 8-nə dək davam edəcək. Məhəmməd Rzayev, Elnur Ələkbərov, Elviz Nəsirli, Astara.